Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə məktub yazmaq aksiyası keçirib. Aksiyanın məqsədi insanlarda məktub yazmaq vərdişini təşviq etməkdir. Aksiya, sözləriniz ağ kağız üzərində əbədi həyat qazansın. Siz yazın, biz mütləq çatdıracağıq şüarı ilə təşkil olunub. Məktublar Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin paştalyonları tərəfindən müvafiq ünvanlara çatdırılacaq.